Azərbaycanda bir il ərzində balı olan tələbat təxminən 5000 ton. İlk dəfə olaraq cari il ərzində ölkənin balı olan tələbatı yerli sahibkarlar tərəfindən ödəniləcək. Yəni, Respublika üzrə təxminən 500 min arı ailəsindən ümumilikdə 5000 ton bal əldə ediləcək ki, bu da balı olan tələbatı qarşılayacaq. Daha dəqiq, arıçıların dili ilə desəm, barmaq yalamağa balımız olacaq. Təxminən 5000 ton balı gözləyirik. Ola bilər ki, biraz çox olsun 5000 tondan. Biz illərlə arzulamışıq ki, biz daxili bazarı təmin edə bilək. Təxminən bizim daxili tələbatımız 5000 tondur. Bu il artıq biz bazarı təmin eləmiş oluruq, yəni balla. Amma arıçılığın inkişafında müəyyən problemlər də mövcuddur. Yəni, nektar verən ağacların azlığı daxili bazarlarla yanaşı xarici ölkələrə ixrac prosesinə imkan vermir. Qısası, Azərbaycan Arıçılar Assosiasiyası ölkənin balı olan tələbatı ilə yanaşı ixrac etməyi də hədəfləyir. Son illərdə əkin sahələri artmağa başlayıbdır. Mədəni bitkilərin əkilməsi, pambıqdır, üzümdür və digər bitkilər taxıldı, əkilməyə başlayıb, daha çox əkilməyə başlayıb. Əvvəllər xam qalan ərazilər artıq istifadə olunur. Yəni, bu da ölkə iqtisadiyyatına lazımdır. Belə bitkilər əkildikcə arıçılığın yem bazası da azalmağa başlayır. Biz Ekologiya Nazirliyi ilə bir yerdə bu yem problemini aradan qaldırmalıyıq. Bu birinci problemdir. İkinci, satış problemidir. Satış problemi ölkəyə xaricdən külli miqdarda bal daxil olur, çox ucuz ballar daxil olur. Yəni, bugün elə ölkələr var ki, orada balın maya dəyəri çox aşağıdır və onlar bizim bazara daxil olub, burada Azərbaycan balının qiymətini də aşağı salırlar. Biz Arıçılar Assosiasiyası olaraq təklif vermişik ki, biz artıq Azərbaycan balını, Azərbaycan bazarını balla təmin edə bilərik. Bu yüzdən Azərbaycana idxal olunan balın rüsumunun artırılması təklifini vermişik ki, biz daxili inkişaf geçsin, daxildə rəqabət geçsin və arıçı öz balını sata bilsin. O yüzdən də ixraca daha çox fikir verməliyik. Azərbaycan balını tanıtmaq, brendləşdirmək, dünyaya çıxarmaq üçün bunu bir istiqamətdə də işlər gedir. Mövcud durum və yaranmış problemi aradan qaldırmaq məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Regional Meşə Təsərrüfatı Mərkəzləri tərəfindən 5000 hektar ərazidə 2 milyon meyvə ağacı əkilib. Prosesin davamı olaraq isə yeni aqrobağların salınması nəzərdə tutulub. Arıçılığın dəstəyi və inkişafının məqsəd kömək məqsədi ilə bizim meşə fondu sahələrində hal-hazırda çoxlu sayda meyvə və aqrobağlar salınır. Bizdə 5000-dən artıq hektar ərazidə 2 milyona yaxın meyvə bağları salınmışdır ki, bu da arıçılığın inkişafına bir dəstəkdir. Gələcəkdə də biz iş adamlarına, şirkətlərə biz boş ərazilərimizi veririk ki, həmin ərazilər aqrobağlar salınsın. Məqsəd də ondan ibarət olacaq ki, boş ərazilər ağaclanacaq. Deməli, qida bolluğu yaranacaq və ümumilikdə də arıçılar da həmin sahələrdən istifadə edə bilərlər. Növbəti ilə payız mövsümünə artıq 10 min hektardan ərazidə nəzərdə tutmuşuq ki, şirkətlər, fiziki hüquq şəxslər həmin ərazilərdə aqrobağlar salsınlar. Bu arada Ekologiya və Təbii Sərvətlər Nazirliyində Regional Meşə Təsərrüfatı Mərkəzlərinin xidməti ərazisində arıçılığın inkişafına dəstək məqsədi ilə sahibkarlarla görüş də keçirilib. Arıçılığın ənənəvi kənd təsərrüfatı sahəsi olması, arıların meşədə saxlanılmasının təkcə arılar üçün deyil, həm də meşə bitkiləri üçün əhəmiyyəti barədə çıxışlar edilib. Sahibkarların təklifləri dinlənilib. BMT-nin Ərzaq və Kənd Təsərrüfat Təşkilatının Azərbaycandakı tərəfdaşlıq və əlaqələndirmə ofisinin rəhbəri Mələk Çakmaq bildirib ki, arıçılıq sahəsində məhsuldarlıq artırılmalıdır. Məhsuldarlıqda balcılar, arıcılar özləri deyərlər ki, 50% işi necə gördükləri isə 50%-i də nektar, arıların nektar bulabilmesi və o barədə bal ormanlarının olması və zəngin olması. Bundan söhbət gedər. Biz FAO olaraq arıcıların məhsuldarlığın və kiçik fermerlərin desteklənməsi və də bal ormanları strategiyasının yapılması barəsində əgər nazirliyimiz bizdən texniki köməklik istərsə, ona hazır olduğumuzu söylədik. Qeyd edək ki, cari il ərzində arıçılığın inkişafı məqsədi ilə Azərbaycanda arıçılara 4 milyon manatdan çox subsidiya veriləcək.